Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində Yoncalıq deyilən ərazidə marşruta yaxın bir yerdə böyük həyətlə 6 qarajlı 2 ailəyə yararlı, yəni aşağıda 2 otaq eləmək mümkün olan yuxarıda qanunu təmirli 3 otaqlı həyət evi təqdim edirəm. Alt hissəsi gördüyünüz kimi döşəmə betondur, divar sıvanıb, atmaların üstündədir, yuxarı tam təmirdir. Qaz su işıq var. Mükəmməlliyi ondadır ki, həyətə heç bir yerdən pəncərə baxmır. Çox səliqəli iş görülüb və keyfiyyətli iş görülüb ən əsası. Ev iki ailəyə əvvəldə dediyim kimi yararlıdır. Burada kombi üçün yer nəzərə tutulub. Kombinin cərəyan xətti, qaz xətti bu hissəyə verilir. Yəni aşağı bu qaydada verilir. Alıcı istəyinə uyğun gələcəkdə burada hər bir şərait yarada bilər. Məsələn, bu hissədə mətbəx üçün yer nəzərə tutulub. Yəni, çünki bu yuxarıda burada mətbəx var. Və bizim bu hissədə hamam otağı üçün yer nəzərə tutulub. Çünki bu hissədə yuxarıda hamam otağı var. Burada yataq otağımızdır. Ayrıca pəncərəsi var. Yəni bu qaydada aşağı verilir. Tam şəkildə. Qaraj üçün nəzərə tutulmuş belə bir yerdir. Arxasına yenə keçmək yeri də var. Lazım olsa buranı tam şəkildə qonaq otağı kimi istifadə eləmək olar. Yəni qonaq otağı düzəltmək mümkündür. Arxasına keçəcəyik. Arxasında da betonlanıb. Gördüyünüz kimi kəmər də var. Beton kəmərdir. Və qalxıq yuxarıda olan şəraiti göstərəcəm. Qiyməti çox münasibdir. Nağd satılır ən əsası. Kreditlə təklif olunur. Qaz, su, işıq və kanalizasiya mərkəzidir. Ətrafda tam yaşayışdır. Marşruta da yaxındır. Marşrutun evin arası ümumi hesabla 200 metrdir. Orada da əkin əkmək üçün, yəni gül çiçəyi əkmək üçün yer qoyulub. Və qalxaq yuxarıda olan şəraiti sizlərə göstərim. Həyəti sözün həqiqi mənasında böyükdür. Ətrafda mı yaşayışdır, yeri də hündürdür. Qabaqda marşrut var. Bəlkə isə evin içində olan şəraiti sizlərə təqdim edim. Tam şəkildə təmirlidir, döşəmə laminatdır. Sağ tərəfdə bizdə belə bir mətbəx səsi var. Yuxarı mərtəbədə kombi xətləri rahat şəkildə çəkilib. Təmir əladır, göz qabağındadır, dama çıxış üçün yer qoyulub. Burada bizdə qonaq otağı. Sayları məhduddur, bir ədəd qalıb. Və burada da hamam otağıdır. Böyük həyətlə 6 qaraj, 2 ailə yararlı, yəni yuxarıda 3 otaq, aşağıda 2 otaq yaratmaq mümkün olası bir həyət evidir. Kombi xətləri çəkilib, pəncərə hamısı açıqdadır, işıqlıdır. Start qiymətimiz 54 min manatdır, nağd satılır. Yerində baxandan sonra indirim olunacaq, çıxarışımız var. Notarial qeydlə alqı satqı olacaq, yəni qanunun sənəddidir. Sonra qədər izlədiyiniz üçün təşəkkür edirəm. YouTube, Instagram kanalımıza da abunə olmağı unutmayın.